Araştırmacı jurnalist Cavanşir Həsənli İran ərazisindən işğal altında olan Dağlıq Qarabağa yük təyyarəsinin uçuş etməsi barədə məlumat paylaşıb. O, informasiyanı təyyarələrin real rejimdə hərəkət istiqamətlərini göstərən saytdan götürərək yayıb. Cavanşir Həsənli Facebook hesabında paylaşım edərək qeyd edib. Bir az əvvəl İrandan birbaşa Dağlıq Qarabağa FSG 4923 təyyarəsinin Uçuşu qeydə alındı. TR İranın Qaşan şəhəri yaxınlığından qalxıb. Azərbaycanın işğal altındakı ərazilərindən Qarabağa daxil olub. İran nə qələt edərir orada? Jurnalist təkcə İran'dan yox, İraqın Süleymaniya şəhərindən də işğal altında olan dağlıq Qarabağa yük təyyarəsinin getdiyi barədə məlumat paylaşdı.